Bütün dünya Müslüman ölkələri arasında qeyd olunan Qurban Bayramı Azərbaycanda da Dövlət Bayramı günü kimi qeyd olunur. Qarşıdan gələn Qurban Bayramı münasibəti ilə bütün Müslüman ölkələrinin xalqlarını təbrik edirəm. İnsanları halallığa, paklığa səsləyən Qurban Bayramının çox maraqlı tarixi və şərtləri var. Qurban Bayramı İslam aləminin ən möhtəşəm, ən müqəddəs bayramıdır. Dərin tarixə malikdir və hər il dünya müsəlmanları tərəfindən qeyd edilir. Bu bayram özü ilə hamıya saflıq, təmizlik gətirir. Ya Allah, don't deprive me from beholding your beauty. Oh, my Lord, accept this plea.